Salam əziz dostlar. Mən çox, mən bu yolla keçirdim, maşını saxlatdım, çox mənim üçün maraqlıdır. Bak görürsünüz bu villalar. Bak görürsünüz nə gözəl villalar var. Bak biri burdadır. Biri burdadır. Biri burdadır. Bak hamısı villadır. Bak fikir verin. Hamısı villadır. Bunlar kimə məxsusdur? Sağlıqlarına qismət. Halal xoşlar olsun. Əgər halallıqla bunu qazanırlar. Ay əziz qardaşlar, bu villaların sahibləri. Bak mən Xətai rayonundayım. Bu yollarınıza bir baxın. Darvazanızın qiyməti. Baxın, baxın. Darvazanın qiyməti. Yoxdur, yoxdur. Bir 20-30 bin qiyməti var. Ha, bu yollarınıza da baxın. Nə ola bizim dövlətimizə də dəstək edirlər. Gözünüz ki, dövlət gəlib bura verəcək belə. Dövlətimiz gələcək, buranı düzəldəcək. Sizin yollarınızı. Ha, bu boyda sizin əmlakınız var. Allah sizin sağlığınıza gələ qismət edəsin. Ha, bura baxın. Ha, bu yollarınızı düzəldirlər. Ha, bu yollarınızı adama bir 200-300 mağpuldur da. Qoyun buraları bir məhləndir də. Evin məhləndir. Ağzı belə deyə gedir. Buna baxın, buna. Buna. Ha, bu buraları düzəldir. Başımız günü-günə inkişaf eləyir. Bunun içində rahat oturmaqla deyir ki, sənin bir evinin qarşısına gəl, baba görürsən. Bunun içində rahat oturmaqla deyir. Bu yollarınıza da baxın. Yani onlar ay bu evlərin sahibləri. Gözünüz ki, dövlət ayırsın. Gəlsin buranı düzəlsin. Siz də rahat gəlib girəsiniz bu evinizə. Hə? Onu gözləyirsiniz. Buna bax. Sən buna bax. Küçənin orada Xətai rayonunda yerləşir. Deyə bax bura. Buna bax. Villaya bax. Belə bax. Evlər küçələrinizi düzəldin. Yani onlar ki, adama bir 1000 manatdan atın, düzəldin də. iPhone-lara verirsiniz, bağlı-bağlı, sanatoriyalara gedirsiniz, xəşdiyisiniz, dağdısınız. Bizim dövlətimizə də bir dəstək durun da sizdə. Ay sahib ki, hamınız baxın, mənə bura, deyə bu villalar, baxın. Nümunə olsun, bəzilərinə nümunə olsun. Gözləməsin, hamısı gözləyirlər ki, dövlət belə, dövlət belə, dövlət belə. Belə yerləri də, baba, sizə görsənir ki, utanın və oturun yaxşı-yaxşı düşün.